müsabiqəsinin iştirakçıları qonağımızdır. Neçə vaxtdır ki, siz Mən Fəhliyəm radio piyesləri müsabiqəsi laureatlarının əsərlərini dinləyirsiniz. Aldığımız məktublar göstərir ki, Fəhlə qız, Səhrada ışıq, Usta Polad dənizə qayıdır, Bir otağın sirri radio piyesləri dinləyicilərin marağına səbəb olur. Bildiyiniz kimi, müsabiqəyə təqdim olunan bir neçə əsər həvəsləndirici mükafata layiq görülüb. Bu gün sizi həmin əsər müəlliflərindən biri ilə tanış edəcəyik. Redaksiyaya orta boylu, qarayanız bir oğlan gəldi. Heç bir söz demədən əlindəki yazıları stolun üstünə qoydu. Redaksiya işçiləri elə ilk sətirlərdən hiss elədilər ki, şeirlərdə nə isə bir yenilik, bir təzə nəfəs var. Yazıları hamı bəyəndi. İki gündən sonra oxucular yeni bir imza ilə rastlaşdılar. Əziz Kərim. Ustalar qapıdan çıxdılar bir-bir, hər evə təzə bir ailə gəldi. Sevincli, sığallı insan əli ilə divarlar bəzəndi, yerlər bəzəndi. Təzə dirəklərdə yandı ışıqlar, sevinclər parladı baxışda, gözdə. Işıqlar içində gəzdi uşaqlar, burada təzələndi sevgi də, söz də. Işıqla bir yolluq boğuldu zülmət, elə bil qırılıb göy yerə düşdü. Evlərdən açılan pəncərələrdən dünyaya nə qədər pəncərə düşdü. Ana ayrılmayıb beşiyin üstdən, ona necə xoşdur körpənin səsi, çiçək ətri kimi uşağın ərdən, dolur ürəyinə ana nəfəsi. Uyuyur sakitcə, körpəyə nə var? Ananın yuxusuz günləri gedir. Şirin bayatılar, şirin laylalar, tökülür, süzülür ruhuna bir-bir. Ana şirin-şirin nəğmə deyir ki, nəğmələr altında böyüsün o da. Təkcə körpəsinə südünü deyil, içirir qəlbinin saflığını da.